Ali təhsil müəssisələrinə və tam orta təhsil bazasında orta ixtisas təhsil müəssisələrinə sənəd qəbulu başlanılıb. Ali təhsil müəssisələrinə tələbə qəbulu ilə bağlı ərizələrin qəbulu iki mərhələdə olmaqla internet vasitəsilə aparılır. Daha ətraflı məlumatı bizə NTV-nin Bakı bürosunun əməkdaşı Rahim Əkrəmoğlu verəcək. Salam, hər vaxtınız xeyir olsun. Dövlət İmtihan Mərkəzi abituriyentlər üçün vacib məlumat yayıb. Belə ki, bugündən, yəni martın 1-dən etibarən universitetə və kollecilərə sənəd vermək istəyənlər üçün ərizə qəbuluna başlanılıb. Ərizə qəbulu bugündən başlayıb, martın 1-dən 15-nədək davam edəcək. Prosesin detalları barədə isə bizə ətraflı məlumatı təhsil eksperti Vüsət Əzizov verəcək. Vüsət müəllim, xoş gördük sizi. Ümumiyyətlə, bu xəbərlə bağlı abituriyentlərin və valideynlərin çoxsaylı bitib tükənməyən sualları var. İstərdim bu prosesi şərh eləyək. Abituriyent sənəd qəbulunu hansı qaydada icra etməlidir? Şərh eləyək zəhmət olmasa. İlkin növbədə abituriyentlər öz hesablarını, yəni şəxs kabinet yaratmalıdırlar. Dövlət İmtahan Mərkəzinin rəsmi səhifəsi olan dim.gov.az. Burada şəxs kabinet yaradılar, onlar özlərinə parol təyin edirlər və daha sonra Dövlət İmtahan Mərkəzinin rəsmi səhifəsi daxil olduqda müvafiq xana var, abituriyentlərin qeydiyyatı. Həmin xanaya daxil olaraq fin kod parollarını yazırlar və daha sonra qeyddən keçirlər. Təbii ki, 11 sinif şagirdləri ilk dəfə imtahan verdiklərinə görə onlar ödənişdən azaddırlar. Lakin əvvəlki illərin məzunları qeyddən keçmək istədikdə onlardan ödəniş tələb edir. Müvafiq olaraq namizədlər həm ali təhsil müəssisələrinin seçdiyi yaxud da ki, kollecləri seçdikdə ona sistem ödənişin məbləğini təyin edir. Nə qədərdir ki, ödəniş orada təxminən? Ödəniş belə deyək, kollecləri üçün 45 manat təyin edilib, lakin Dövlət İmtahan Mərkəzi tərəfindən 25 manat güzəş tətbiq edilir və namizəd artıq qeyddən keçmək üçün 20 manat ödəniş edir. Təbii ki, ödənişi də ödəmək üçün şəxsi kabinetlərinə MPay ödəniş terminalına yaxud da ki, bank kart vasitəsilə ödəniş edərək qeyddən keçə bilərlər. Burada ümumiyyətlə 11-cilərlə yanaşı əvvəlkiləri məzunları hansı prosesləri icra eləməlidirlər ki, sənəd qəbulları təsdiqlənsin? İlkin növbədə getdiyim kimi, əgər namizəd son dövrlərdə imtahanda iştirak ediblərsə, onlar şəxs kabinet yaradaraq qeyddən keçirlər. Lakin o namizədlərin kimlərin ki, təhsil məlumatları şagird məzun sistemində yoxdur. Həmin namizədlər qeyddən keçdiyi zaman ekran sağ tərəfində yazılır ki, sənəd qəbul komissiyası yaxınlaşmalıdır. Müvafiq olaraq sənəd qəbul komissiyasına namizədlər elanda göstərilən sənədlər var. Məsəl üçün, oğlanlar hərbi bilet təqdim etməlidirlər, gedib məktəbdən araş almalıdırlar ki, həqiqətən onların qiymətləri bu şəkildədir. Və müvafiq sənədləri topladıqdan sonra sənəd qəbul komissiyası yaxınlaşırlar. Sənəd qəbul komissiyası Dövlət İmtahan Mərkəzi tərəfindən elan olunmuşdur ünvanlar hardadır və eyni zamanda müvafiq olaraq regionlarda Dövlət İmtahan Mərkəzinin regional bölmələri var. Həmin bölmədə yaxınlaşa bilərlər. Yaxud da ki, Bakıda yerləşən digər bölmələrə yaxınlaşaraq sənəd qəbul komissiyasında öz ərizələrini təsdiq edə bilərlər. Və əgər namizədlər, yəni kollecə qutaran namizədlərə çox suallar verirlər ki, əgər namizəd subbakalavrsa, yəni sonuncu kurs tələbəsidirsə, imtahanda iştirak etmək istəyirsə, müvafiq olaraq da onlar bitirdikləri təhsil müəssisəsindən yaxınlaşaraq oradan araş alırlar və həmin araşla da yenə lazım olan sənədlərlə bərabər Dövlət İmtahan Mərkəzinin sənəd qəbul komissiyasına qeydən keçə bilərlər. Amma hal-hazırda kollecdə oxuyan tələbələr əgər yenidən imtahanda iştirak eləmək istəyirsə, bu zaman oxuduğu təhsil müəssisəsindən imtina etməlidir bildiyimiz qədərilə. Bəs ümumiyyətlə bu 15 günlük ərizə qəbulu, sənəd qəbulu tək buraxılış imtahanlarına mı aiddir, yoxsa blok imtahanlarında da? Və doğru qeyddiniz ki, əgər namizəd kollecə sonuncu kursda oxursa, heç bir problemsiz şəkildə, yəni qeyddən keçə bilər, lakin sonuncu kursda yox, birinci yaxud da digər kurslarda oxursa və namizəd imtahanı iştirak etməlisə, oxuduğu təhsil müəssisəsində imtina verərək yenidən qeyddən keçə bilərlər. Və xatırladım ki, artıq namizədlər 1-15 mart tarixində qeyddən keçməsələr, onlar blok imtahanında iştirak edə bilməyəcəklər. Çünki hal-hazırda, yəni qeydiyyat iki mərhələdə aparılır, son iki ildə bu şəkildə həyata keçirilir. İlkin növbədə ali təhsil müəssisələri seçilir ki, yəni namizəd ali təhsil yaxud da ki, orta ixtisas təhsil, yəni kollec təhsil alacaq və daha sonra isə aprel ayının 25-dən mayın 6-sına qədər isə namizədlərin blok imtahanları üzrə qeydiyyatda həyata keçəcək. Amma qeydim ki, 1-15 mart tarixində qeydiyyatdan keçə bilməyən şəxslər artıq blok imtahanında iştirak edə bilməyəcəklər. Aha, burada alt qruplarda qeyd olunmalıdır abituriyentlər. Bəli, bəli, mütləq şəkildə blokda qeydiyyatdan keçəndə bildiyiniz kimi artıq 1-ci və 3-cü sinif qrupunda alt qruplar var. Müvafiq olaraq 1-ci qrupda riyaziyyat informatika və riyaziyyat kimya, eyni zamanda 3-cü sinif qrupunda isə tarix coğrafiya və tarix dil tarix alt qrupu var. Yəni namizədlər müvafiq şəkildə həm bir alt qrupda yaxud da iki alt qrupdan da qeydiyyatdan keçərək ödəniş edə bilərlər. Aydın, təşəkkür edirik Vüsət müəllim. Bəli, bir daha xatırladaq ki, martın 1-dən, yəni bugündən etibarən Dövlət İmtahan Mərkəzi kollecdə və universitetdə oxumaq istəyənlər üçün, abituriyentlər üçün ərizə qəbuluna start verdi. Proseslər hansı qaydada icra olunacaq, bunu isə elə birbaşa canlı bağlantıda təhsil eksperti Vüsət Əzizovla birlikdə aydınlaşdırdıq. Bizdən bu dəqiqə olan məlumatlar, yeniliklər bunlardan ibarətdir.